Fransanı ağuşuna alan ixtişaşlar isə davam edir. Baş verənlər onu göstərir ki, mövcud hökumət etirazçıları dinləmək niyyətində deyil. Əksinə, Macron öz ənənəvi antidemokratik siyasətinə uyğun olaraq kütləvi repressiyalar və polis gücü ilə narazı insanlara divan tutmaq variantını seçib. Fransadakı polis zorakılığının görüntülərinin bütün dünyaya yayıldığı bir vaxtda Avropa Birliği nədənsə baş verənləri sadəcə seyr edir. Emmanuel Macron'un 2017-ci ildə Fransada prezidentliyi postuna gəlməsindən bugünə qədər ölkədə tez-tez baş verən etirazlar səngimək bilmir. Son illərin ən böyük etiraz aksiyalarından olan, hələ 2018-ci ildə başlayan sarı jiletlilərin silsilə aksiyaları zamanı narazı insanların şuarları tədricən hökumət əleyhinə şuarlara çevrildi. Xüsusən yanacağın ucuzlaşmasına nail olmağa çalışan fəallar prezident Emmanuel Macron'un istifasını da tələb edirdi. Həmin vaxtda Macron etirazları yatırmaq üçün köhnə üsula, zorakılığa əl atdı. Fransada polis zorakılığının görüntüləri bütün dünyaya yayıldı. Ötən illər ərzində Fransada cərəyan edən proseslərə nəzər salsaq, sarı jiletlilərin silsilə aksiyalarından tutmuş, pensiya islahatı ilə bağlı geniş miqyaslı etirazlara, Əl-Cəzairli yeniyetmənin polis tərəfindən öldürülməsindən sonra ölkəni bürüyən kütləvi ixtişaşlara qədər bütün bu itayətsizlik hallarının, xaosun, hərc-mərcliyin, kütləvi həbslərin kökündə Macron hakimiyyətinin son illər ərzində ölkədə apardığı yanlış siyasətin olduğunu açıq-aydın görə bilərik. Macronun hakimiyyətə gəldiyi gündən bəri onun siyasətində bu qüsurlar hazır ki, nəticələri doğurur ki, bu qüsurlu siyasət özünü xarici siyasətdə də göstərdi. İnsanların etiraz etdiyi məsələlərin aradan qaldırılmaması, problemlərin üzərinə fokuslanmaması nəticəsində artıq bu etirazlar daha da genişlənməyə başlayıb və polislərin nəinki asayiş yaratmaq, əksinə zorakılıq göstərərək bu etirazları daha da gücləndirməsi müşahidə olunur. Və bu siyasətin nəticəsidir ki, hal-hazırda Fransada keçirilən müxtəlif sorğularda Macronun siyasi reputasiyasının kəskin şəkildə aşağı düşməsi müşahidə olunur. Əlbəttə ki, ölkəni bürüyən ixtişaşlar fonunda Paris 2024 yay olimpiya oyunlarının təşkili də sual altında düşür. Asayişin pozulduğu, irqçiliyin, din ayrı seçkiliyin, xaosun hökm sürdüyü Fransada idmançıların və yarışları izləyəcək minlərlə turistin təhlükəsizliyinə axı kim təminat verə bilər? Fransanın ayrı-ayrı şəhərlərində lokal etiraz aksiyalarında hüquq mühafizə orqanlarının ən dəzən aşması və bəzən Fransada vətəndaş müharibəsi və küçə döyüşləri səviyyəsinə çatan etiraz aksiyalarının radikallaşması və ifratlaşması və bu gün Fransada dəhşətli qorxu filmlərini xatırladan ssenarinin ortaya çıxması Fransa hakimiyyətinin bundan sonra hansısa beynəlxalq səviyyəli yarışları və yaxud da siyasi tədbirləri keçirmək iqtidarında olmadığını göstərir. Ekspertlər hesab edir ki, son baş verən böhranın kökündə həm də demoqrafik uyğunsuzluq, irqçilik, dini ayrı seçkilik, xüsusən də İslama qarşı düşmənçilik, yəni islamofobiya dayanır. İslamofobiyanın bir neçə on illiklərdir mövcud olduğu Fransada son illər bu özünü daha qabarıq şəkildə göstərir. Xüsusilə də Emmanuel Macronun prezidentliyi dövründə islamofobiya meyilləri artıb. 2020-ci ildən ötən müddət ərzində Fransada 89 məscid, 650-yə yaxın ibadət yeri bağlanıb. Faktlara baxmaq kifayət edir ki, bu ölkədə İslama və onun ictimai məkanda ifadəsinə qarşı daha repressiv və avtoritar, irqçi düşüncənin hökm sürdüyünü görə biləsən. Pərvin Muradzadə, Cavidan İlhamoğlu, ATV Xəbər.